Əla məzəz ikincilər, ümümləştirici tapşırıqlar üstə dərslərimiz davam edir. Dərsliyin səhifə 137-də verilmiş tapşırıqların izahını verəcəyəm sizə. Diqqətlə izləyin. Əslində hər biri sadə tapşırıqlardır. 1-ci tapşırıqə baxaq. 24 litr suyu 3 litrlik və 2 litrlik qablara neçə müxtəlif variantda doldurmaq olar? Mümkün variantları yazın. Burada bizdən həm 2, həm də 3 litrlik qablardan, yəni qarışıq şəkildə istifadə etməyi tələb edir. Biz burada yalnız 3 litrlik və yoxda yalnız 2 litrlik qablardan istifadə edə bilmərik. Yəni qarışıq şəkildə qablardan istifadə edəcəyik. Odur ki, gəlin baxaq. Əgər 3 litrlik qabımızdan bir dənə götürsək, 24-dən 3 çıxanda qalır 21 litr suyumuz. Biz 21 litr suyu 2 litrlik qablara yerləşdirə bilmərik, çünki 21 2-yə bölünmür. 21 tək ədəddir və 2-yə bölünməyən ədəddir. Odur ki, 3 litrlik qabımızdan 2 dənə götürəcəyik. 2 dənə 3 litrlik qab eləyir 6 litr. 24-dən 6 litri çıxanda yerdə 18 litr suyumuz qalır. 18 litr suyu da biz 9 dənə 2 litrlik qabda yerləşdirə bilərik. Deməli birinci variantımız olacaq 24 litr bərabərdir 2 dənə 3 litrlik, 9 dənə 2 litrlik qaba. İkinci variantımızda uşaqlar biz yenə 3 litrlikdən 3 dənə götürə bilmərik, çünki 3 üçün 9 eləyir. 24-dən 9 çıxanda isə 15 qalır. 15 də həmçinin 2-yə bölünmür. Odur ki, 3 litrlikdən 4 dənə götürəcəyik. 4 dənə 3 litrlik elədi 12 litr. Yerdə qaldı 12 litr suyumuz. 12 litri də 6 dənə 2 litrlik qabda yerləşdirəcəyik. Bu da bizim ikinci variantımız idi. 3-cü variantımızda 3 litrlik qabdan 6 dənə götürəcəyik. 6 üçün 18 24-dən 18 çıxanda yerdə 6 litr suyumuz qalır ki, bunu da 3 dənə 2 litrlik qabda yerləşdirəcəyik. Tapşırıq 2. Əlverişli üsulla şifai hesablayın. Baxaq uşaqlar, 47 üstə 18 və 23. Biz burada elə rəqəmlər, el ədədlər seçməliyik ki, təkliklərinin cəmindən yeni onluq yaransın. Bu zaman bizim işimiz daha rahat olar, yəni hesablamamızı əlverişli üsulla apardıq deyə bilərik. 47-nin üstünə 23 gələcək. Bu eləyir 70, üstünə də 18 gələndə eləyir 88. Çünki 47-nin təkliyi 7-dir, 23-ün təkliyi 3-dür. 7 və 3-ün cəmindən yeni onluq yarandığı üçün bu bizim işimizi birnə asanlaşdırdı. İkinci misala baxaq. 56 üstünə 22, üstə 4. Biz bu zaman ilk dəfə 56 və 4-ü toplayacağıq, 60, üstünə 22 gəlir, 82. 45 üstə 17 üstə 5 misalında isə əvvəlcə 45-nə 5i toplayacağıq, 50, daha sonra 17-ni üzərinə əlavə edəcəyik, 67. Digər iki sütunda verilmiş misalları da izah etdim qayda ilə yerinə yetirin. Tapşırıq 3. Piktoqrama görə suallara cavab verin. Əvvəlcə gəlin piktoqramımızla tanış olaq. Sevimli evəyimiz haqqında sorğu keçirilmişdir. Meyvələrin adı: üzüm, alma, banan. Yusuf xoşlayanlar 6 nəfər olubdur, almaq xoşlayanlar 9 nəfər, banan xoşlayanlar isə 4 nəfərdir. Və bir şəkil bir nəfəri ifadə edir. Suallara baxaq. Almaq xoşlayanların sayı banan xoşlayanların sayından neçə nəfər çoxdur? Almaq xoşlayanlarımız 9, banan xoşlayanlarımız isə 4 nəfər idi. Aralarındakı fərqi tapdıq və 5 nəfər. Deməli, çox iyimiş. Tapşırıq 2-də Bir şəkil 2 nəfəri qəbul edirmiş olsaydı, alma xoşlayanların sayı neçə nəfər olardı? Alma xoşlayanlar 9 nəfərdir. Əgər bir şəkli 2 şəkil kimi, 2 nəfər kimi nəzərə alsaydı, əlbətən ki 9 * 2 = 18 nəfər alma xoşlayan olacaqdı. 3-də deyir, siz də sinifinizdə sorğu keçirin və miqtoqram qurun. Əlbətən ki siz sinifdə deyilsiz və bunun sinif şəraitində Yəni yetirə bilməzsiniz. Odur ki, evdə ailənizlə zörvə keçirərək, nümayiqogram tərtib edə bilərsiniz. Tapşırıq 4. Şamil evə 12-yə 15 dəqiqə qalmış. Kamal isə 12-nin yarısında gəldi. Kim evə daha tez və neçə dəqiqə tez gəldi? Uşaqlar, 12, 12-də 15 dəqiqə qalmış, artıq 12:45 deməkdir. Cəmal isə 12-nin yarısında gəlib. 12-nin yarısı isə 12:30-dur. Biz görürük ki, Cəmal daha tez gəlibdi. 12:30-dan 12:45-dən də 12:30-u çıxsaq, görərik ki, Cəmal 15 dəqiqə Şamildən evə tez gəlmishdir. 2. Hansı halda saatın göstəricisini saat 5-dir kimi ifadə etmək daha doğru olar? 1-ci saatımızda saat 5-ə 10 dəqiqə qalıb. İkinci saatımızda saat 5-in yarısıdır. Üçüncü saatımızda isə saat 5-ə 3 dəqiqə qalıb. Demək olar ki, artıq 5 tamamdır. Ona görə də biz üçüncü saatımızda saat 5-dir kimi ifadə etsək daha doğru olar. Tapşırıq 5-ə baxaq. Deməli, kub bərabərdir 37-yə, Promeda bərabərdir 93 olarsa, dairənin dairənin yerindəki ədədi tapacayız uşaqlar. Deməli, kubun yerinə qoyuruq 37-ni, pramidanın yerinə qoyuruq 93-ü. Elə bir tənliyimiz alınır. Biz bu ifadələrə x, y hər hansı bir hərf, hər hansı bir fiqur da qoya bilərik yerinə. Biz tənliyi həll etməyə bəcəyəciklərini artıq bilirik. 37-nin üstünə x gəldi, bərabər də 93. Burada bizdən məhsul toplananı tapmağı tələb eləyir. Biz bilirik ki, məhsul toplananı tapmaq üçün cəmə məlum toplanana çıxmaq lazımdır odur ki 93-dən 37-ni çıxırıq, tapırıq ki bizim dairəmizin qiyməti 56-ymiş. Bugünkü tapşırıqlarımız, yəni bu səhifəyə olan tapşırıqlarımızın izahı bu qədər, əziz dostlar. Növbəti dərslərimizdə görüşənə qədər. İzahlar, izahını verdiyim tapşırıqların hər birini dəftərlərinizdə yerinə yetirin. Sağ olun.